Azerbaycan Respublikasının prezidenti İlham Əliyev Şuşada Cıdır düzündə Bayram Tonqal ətrafında müraciəti zamanı Şuşanın xüsusi əməliyyatla azad olunmasından danışıb. Sıldırım qaylardan qalxaraq, dərədən, təpədən keçərək, Xocavənd meşələrindən cığırlardan keçərək Şuşaya gəldik. Yüngül silahlarla, tapancalarla, süngü bıçakla mübarizə apardıq. Ama bize karşı burada toplardan, tanklardan istifadə olundu. Ama düşmən bizim gücümüzü gördü, irademizi gördü, milli ruhumuzu gördü ve məğlub oldu. Burada Şuşanın Azərbaycan üçün təkcə mədəniyyət paytaxtı, tarixi bir parçası olması məsələsi deyil. Eyni zamanda ölkənin strateji bir üstünlük qazanması amili də görünür. Həmin ərazi sənə faktiki bütün Qarabağa, hər iki sözün hər iki yox, bəlkə bir neçə mənasında nəzarət eləmək imkanı verir. Bu istəyir logistik nöqteyi nəzərdən, istər operativ baxımdan, istər taktiki baxımdan, hətta eyni zamanda nəzərə alaq ki, artıq Şuşa bizə, Xankəndinə, Ağdəriyə, Xocavəndə çox yuxarıdan belə baxmaq imkanı verir. Bu həm də o deməkdir ki, biz konkret olaraq bütün Qarabağı nəzarət altında saxlayırıq. Əbəs yerə düşmən 1-ci Qarabağ müharibəsində birinci olaraq Şuşanı işğal eləməmişdi. Onlar da hərbdən başa çıxanlar vardı və onlar da bilirlər ki, Şuşanı yeri götürürlər. Və biz də bilirdik ki, niyə görə məhz biz Şuşanı düşməndən geri almalıyıq. Hərbini bilirik. Və məhz bu baxımından strateji tərəfdən baxdı. Sən Şuşadasan və Şuşadan hər bir istiqamət sənin əlvin içində düşmənin ata biləcəyi istənilən addım, hətta texnoloji imkanları da bir kənara qoysaq, gözün qabağında düşmən hansısa bir addım atmaq niyyətində olsa belə o niyyəti artıq sən uzaqdan görürsən və əks tədbirləri görə bilirsən, bütün bunların hamısı sənin üçün çox böyük plus yaradır. Digər tərəfdən, Şuşa əməliyyatı vətən müharibəsində ayrı bir istiqamətdir. Çünki burada yüksək texnoloji vasitələrdən çox Azərbaycan ordusunun fərdi bacarığı önə çıxdı. Şuşa heç bir texnoloji vasitə ilə azad olunmadı. Şuşa yalnız və yalnız Azərbaycan silahlı qüvvələrinin öz gücü ilə, əzmi ilə, fərdi silahları ilə istifadə edərək bir vətən sevgisi, vətən həsrəti, vətən yanğısı ilə o torpaqların azad olunmasının bir simvolik nəticəsidir. Və bugün Şuşaya əgər bir, yəni ki, nəsib olub gedənlər görsə ki, yəni oranın müdafiə etmək çox daha rahatdır. Oranı azad etmək də bir o qədər çətindir. Çünki sıldırım qayaların, dağların qoynundakı bir şəhərdən gedir söhbət, elə də böyük bir şəhər deyil. Və oranın azad olunması üçün yalnız və yalnız, yəni burada texnoloji vasitələ, yəni oranı sən tutub, deyək ki, əlində olan texnoloji vasitələrlə bombardıman etməklə sadəcə oranı yerlə yeksən edə bilərsən. Amma biz ora heç bir texnoloji vasitə istifadə etmədən Azərbaycan əskəri düşmənin gözləmədiyi istiqamətlərdən şəhərə sızaraq, əlindəki fərdi silahlarla sadəcə davranaraq Şuşanı azad etmiş oldu. Bir məsələ xüsusi vurğulanmalıdır. Şuşada olan mədəni tarixi abidələr zərər görməsin deyə şəhərin azad olunması üçün xüsusi əməliyyat icra olundu. Bununla da Şuşada bir abidə belə ziyan görmədi. Deməli, Azərbaycan ordusu tarixi irsimizi qorumaqla bu tarixi işə imza atdı. Şuşada bu vaxta qədər ziyan görən abidələr isə təbii ki, Ermənistanın bu ərazini işğal altında saxladığı dövrlərdə olub.